Cəmiyyətdə, xüsusilə gənc və orta yaşlı insanlarda sosial şəbəkələrə marağın hədsiz artması real həyatın virtual həyatla əvəzlənməsinə aparıb çıxarır. Bunu Reala millət vəkili Tahir Mirkişli deyib. O, sosial şəbəkələrdəki son trendləri də təhlil edib. Biz ümumiyyətlə yeni bir dövrdə yaşayırıq. Artıq bu yeni dövr internet texnologiya əsridir. Və internet texnologiya əsrində insanların uzun illərdir formalaşdığı və əldə etdiyi bir vərdişlər var ki, bu vərdişlər internet əslində yetisə dəyişir. Yəni, indiyə qədər insanların evolyusiya ərzində əldə etdiyi vərdişlər ki, bu söhbət etməkdir, bir yerə yığışmaqdır, danışmaqdır, tərifləməkdir və yaxud da ki, təhqir etməkdir. Yəni, bunlar uzun illər boyu, min illərlə insanların evolyusiya nəticəsində yaranmış bir vərdişləridir. Və artıq internet əsri bu vərdişlərin tamamilə yeni bir formada, yeni bir metodların həyata keçirməsinə bir imkan yaratmışdır. Bu, uzun illər formalaşan vərdişlərlə yanaşı, uzun illər formalaşıb bir hüquq sistemi də vardır. Yəni, bu hüquq sistemi əslində keçən bu dövr ərzində insanlara bir çox vərdişləri qadağan edirdi, bir çox vərdişləri qanunla tənzimləyirdi və insanlar arasında aqressiyanın olmaması ilə bağlı dövlətin üzərində götürdüyü bir öhdəlik, eyni zamanda yaratdığı bir sistem vardır. Ümumiyyətlə, belə bir yanaşma var ki, məşhur filosoflar, məsələn, Freydin dediyi belə bir söz var ki, insan təbiətcəsində aqressivdir. Və yaxud da ki, Michel Foucault'un dediyi çox məşhur bir söz var ki, əslində bütün keçən dövr ərzində aqressiya, fiziki aqressiyadan getdikcə daha çox incə istiqamətlənmiş psixoloji bir aqressiya çevirmişdir. Yəni, əslində bütün bu dediklərimiz hamısı internet tənzimlənməməsi və hüquqi normaların internetdə tətbiq olunmamasından bağlı bir boşluq yaratmışdır ki, və bugün bu boşluq təbii ki, insanlar arasında insanları cəlb edicidir. Eyni zamanda insanların bir çox fikirlərini həm müsbət, həm mənfi mənada bölüşməsini ehtiva edir. Qeyd etmək istəyirdim ki, məhz bu barədən baxsaq, bugün insanların daha çox internetdən istifadə etməsi və eyni zamanda internetin cəlb edici olması həm yeni yetilmələr, həm gənclər arasında kifayət qədər məşhurdur. Bugün Azərbaycanda üstə götürsən təxminən 2 milyon yarımdan çox sosial şəbəkə istifadəçisi vardır ki, bunu da təxminən 45-46%-ə yaxın Facebookun, 15%-ə yaxın YouTube-un və Facebook qədərə yaxın Instagram istifadəçiləridir. Mən bir maraqlı bir statistika deyim ki, sizə keçən 2018-ci ilə yanvarın dekabrını biz müqayisə etsək, yəni il ərzində baxsaq, Facebook istifadəçisi təxminən 10% artmış, YouTube istifadəçiləri isə təxminən 2 dəfə azalmışdır. Yəni bu yeni bir trenddir. Əslində belə bir trendin həm ölkəmizdə müşahidə olunması sosial şəbəkə istifadəçilərinin vərdişlərini dəyişdiyini deməyə əsas verir. Amma bundan yanaşı təbii ki, bugün sosial şəbəkə insanlar üçün müsbətdirmi, mənfidirmi, yəni risklidirmi, yoxsa bir azadlıqmı verir? Yəni bu istiqamətdə nəinki Azərbaycanda, bütün dünyada belə bir mübahisələr gedir. Çünki bütün dünyada sosial şəbəkələrin müsbət tərəfindən yanaşı, yəni bu informasiya bölüşməkdir, informasiya almaqdır. Biz sosial şəbəkə deyəndə forumlar da var, kifayət qədər faydalı forumlar var, bilik əldə etmək mümkündür. Müzakirələr aparılır kifayət qədər elmi və texniki formada. Amma bununla yanaşı, təbii ki, sosial şəbəkənin bütün bu imkanlarının yanaşı, onun yaratdığı risklər də vardır ki, məhz bu risklər əslində insanların bir çox hallarda digərlərini təhqir etməsi və yaxud da ki, azad fikrə dözümlülüyün olmaması və yaxud da bir çox hallarda biz buna trolling deyirik. Yəni, şəxsiyyətin alçaldılması və yaxud da ki, əsasız yerə hər hansı bir insanların üzərində hücumlardan ibarətdir. Və təcrübə göstərir ki, bu cür psixoloji hücumlar virtual məkanda baş versə də, sonradan onların nəticələrini realda görmək mümkündür. Yəni, bir çox insanlar var ki, intihar həddinə gətirib çıxarılır, bir çox insanlar var ki, həyatı ilə bağlı verdiyi qərarlarda tamamilə əks istiqamətdə bir qərarlar vermək məcburiyyətində qalır. Xüsusən son zamanlar artıq siyasi proseslərdə, seçki proseslərində, sosial şəbəkələrdə boşluqdan istifadə olunması çox bir populyar, eyni zamanda istifadə olunan bir alət yaratmışdır. Hətta bu yaxınlarda gəl indiyə qədər daha çox sözlərdən və yaxud da ki, şəkillərdən istifadə olunursa, artıq süni intellektin və neyro şəbəkələrin istifadə olunması, yəni bu istifadə olunmasının getsə daha çox mümkün olması, artıq video formasında belə insanların demədikləri sözlərin onlar tərəfindən deyilmiş bir formada göstərilməsi kimi saxta videoların yaranmasına səbəb olmuşdur ki, bunlar kifayət qədər təhlükəli, eyni zamanda kifayət qədər hesab edirəm ki, tənzimlənməsi tələb olunan sahələrdədir. Çünki psixoloqlar analizləri göstərir ki, insanlar internetdə yazılanlara getdikcə daha çox inanmağa başlayırlar. Yəni, real həyatda gəlir dedikləri hər hansı bir sözü yoxlamağa daha çox meyil edirlərsə, amma internetdə oxuduqları hər bir söz və yaxud da ki, hər bir video gördükləri şəkil yoxlanılmadan onların doğru olduğunu daha çox inanırlar.
yayınlanırlar. Yəni bu psixoloji bir belə deyim yanaşma aslında internetin olan boşluqları getsə daha çox təhlükəli olmasına gətirib çıxardır. Amma buna yanaşı qeyd etmək lazımdır ki, bugün bir çox ölkələr bu sosial şəbəkənin tənzimlənməsindən bağlı müəyyən qədər adımlar atırlar. Çünki həm Avropada, həm Rusiyada, həm Amerika Birləşmiş Ştatlarında, həm Azərbaycan özündə belə cinayət qanunvericiliyində belə bir neçə müddəalar var. Yəni istənilən halda insanın dediyi sözün cinayət və yaxud da ki, hüquq normasının pozması ilə bağlı müxtəlif qanunlarda, müxtəlif qaydalarda belə bir qaydalar var. Bəzi insan hətta Avropada, Fransada və Böyük Britaniyada məhkəmə qərarı ilə cəzalandırılandan mümkündür. Amma burada ikinci bir hal var ki, insanlar getdikcə daha çox bu cəzasızlıq hökmünü daha çox istifadə etmək üçün anonimlikdən daha çox istifadə etməyə başlayırlar. Çünki ümumiyyətlə bu xarakterdə olan istifadəçilər, yəni biz bunlara kobud istifadəçilər deyirik. Bu kobud istifadəçilər özlərini o zaman daha çox xoşbəxt sayırlar ki, harada ki cəza və yaxud da ki, harada ki qayda qanun yoxdur. Bəs bu qayda qanunun olmadığı bir dövr, əslində sosial şəbəkələrdə bəlli bir qaydalar var, bəlli bir qanunlar var. Amma istənilən halda bu qaydalardan yan keçməyin ən asan yolu anonim şəkildə fikir bildirmək və yaxud da ki, anonim şəkildə hücum etməkdir. Yəni, bu anonimlik istifadəçilərin sayı kifayət qədər çoxdur və artıq zaman və yaxud da ki, hadisələr göstərir ki, anonim istifadəçilər getdikcə daha çox cəmiyyət üçün bəlli bir təhlükə yaratmağa başlayırlar. Çünki ümumilikdə təhlükənin yaranması üçün kritik hədd olmalıdır. Və mən düşünürüm ki, bu kritik hədd artıq istifadəçilərin sayı buna yaxınlaşmaq həddindədir. Çünki məhz bu anonimlik artıq bütün Avropada, Amerikada artıq seçkilərə və insanların fikirlərinə təsir etməyə başlayıblar ki, düşünürəm ki, bunun qarşısını almaq üçün artıq bütün ölkələrdə bəlli bir mexanizmə düşünülməkdədir. Çünki ümumilikdə internet texnologiyaları imkan verir ki, anonimlik olmasın ümumiyyətlə. Yəni, bugün o qədər informasiya yığılır ki, insanlar haqqında. Yəni, bugün internetdə anonim qalmaq qeyri-mümkündür. Sadəcə bugün açılan profillərin anonim qalmasının yeganə səbəbi həmin sosial şəbəkələrin sahiblərinin buna imkan yaratmağıdır. Və mən düşünürəm ki, artıq bu təhlükələrin sayının getdikcə artması və insanların real həyatına, artıq virtual həyatın getdikcə daha çox təsir etməsi, düşünürəm ki, bu anonim profillərin anonimliyini aradan qaldırması üçün yaxın zamanlarda bəlli bir mexanizmlər olacaqdır hökmən. Mən xüsusilə qeyd etmək istəyirdim ki, bugün Azərbaycandan götürsə, sosial şəbəkə istifadəçilərinin təxminən 60%-ə yaxını 18-35 yaşında olan gənclərdir. Yəni, biz baxsaq 45 yaşa qədər belə bir həddi götürsək, istifadəçilərin təxminən 90%-i 45 yaşa qədər onun həddədir. Bugün təxminən 13-17 yaşında olan gənclərin sosial şəbəkə istifadəçiləri içərisində payı orta hesabla 14%-ə yaxındır ki, bu rəqəmdə durmadan artır. Əslində, bugün yeni yetişmələrin sosial şəbəkədən istifadə etməsinə daha çox can atması, bu bir tərəfdən onlar üçün yeni imkanların yaradılması, digər bir tərəfdən yeni texnologiya əsrində onlar arasında yeni bir vərdişlərin formalaşmasıdır. Yəni, siz fikir versəniz, bir neçə 13-17 yaşlı gənclərin yığışdığı hər hansı bir masanın arxasına baxsanız, onlar danışmaqdan daha çox bir-birinə yazışmaq və yaxud da ki, hər hansı bir təklif, təriflərin, hətta mən düşünürəm ki, təhqirlərin belə yazılı formada deməyə daha çox üstünlük verirlər. Çünki psixoloji cəhətdən insanın yazmasında daha cəsarətli ola bilir, nəinki insan söyləyəndə. Çünki insanın söylədiyi zaman onun məsuliyyətini illər ərzində formalaşmış bir hüquq sistemi tənzimləyir ki və insanın daxilindən gələn hisslər tənzimləyir. Amma yazı vaxtı tamamilə başqa bir reallıq ortalığa çıxır ki, məhz bu reallıq bugün yeni yetmələrdə daha çox müşahidə olunur. Bunun ən təhlükəli tərəfi ondan ibarətdir ki, insan cəmiyyətinin min illərlə formalaşmış sosial vərdişləri vardır ki, məhz yeni texnologiyalar yeni nəsildə bu sosial vərdişlərdən istifadə etməyi unutdurmağa çalışır. Mən düşünürəm ki, belə bir şəraitdə bizim hər birimizin, xüsusən cəmiyyətin və dövlətin qarşısında yeni çağırışlar ortaya çıxır ki, bu hadisələrlə necə mübarizə aparmaq və ya da ki, bu hadisələrin prosesini necə tənzimləmək lazımdır. Təxmini ümumi araşdırmalar göstərir ki, belə bir formada tənzimləmək üçün ən doğru addım daha çox informasiya istehsal etmək, yəni alternativ olan informasiya mənbələrini daha çox artırmaq ki, insanlar informasiya boşluğunda qalmayaraq hər hansı bir yazılana inansınlar. İkinci bir tərəfdən cəmiyyətdə idarə etmək, xüsusən dövlət idarə etməsində proaktiv, yəni vətəndaş tərəfindən olan müraciətlərə yox, vətəndaşın özünün tələbatına uyğun olaraq əvvəlcədən onun daha çox informasiya vermək istiqamətində yeni texnologiya olmalıdır. Yəni, bütövlükdə cəmiyyətdə müasir idarə etmək ona yönəlib ki,
vətəndaş insanın müraciətinə baxılan formada. Yəni, müraciət olunur, sonra buna baxılır. Amma artıq yeni reallıq göstərir ki, texnologiya imkan verir ki, vətəndaşların və yaxud da insanların ehtiyaclarını daha əvvəlcədən öyrənərək, onların ehtiyaclarına, onlar gözləmədən belə cavab verilməsi formasında texnologiyalar var ki, düşünürəm ki, bu kifayət qədər effektlidir. Və sonuncu, bugün bütün dünyada getdikcə daha çox bu trend yayılır ki, insanlar daha çox maariflənməli və təhsilə kifayət qədər fikir verməlidir. Çünki bugün məhz maariflənmə, təhsil sisteminin inkişafı, insanlarda cəmiyyət və insanlar arasında əlaqələrin daha çox möhkəmlənməsi, insanlara əslində bu cür texnologiyadan aldığı informasiyaları yoxlamaq və yaxud da ki, onun doğru olub olmadığını bilmə şansı yaradır ki, məhz bu da istifadəçinin daha çox kobud yox, daha çox bilici, bilikli, eyni zamanda təcrübəli olmasına imkan verir. Bu texnologiyalardan qaçmaq hal-hazırda qeyri-mümkündür. Çünki internet artıq, belə deyim, insanların həyatına çox mühüm rol oynayır. Ümumiyyətlə, cəmiyyətin inkişafında radio, televiziya, kitab kimi internet də növbəti bir mərhələdir ki, məhz insanların həyat tərzinin dəyişməsinə çox mühüm rol oynayır. Və bu dövrdə ən doğru yol bu texnologiyaları daha yaxşı bilmək, bu texnologiyaları bilərək daha təcrübəli olmaq və əslində adamın özünün yönəldildiyini yox, insanın özünü digərinə yönəltməsi istiqamətində təcrübəyə sahib olmaq lazımdır.